Her bir ölkənin dinamik inkişafını təmin edən amillərdən biri də çağdaş dövrün tələblərinə cavab verən kadr potensialının dürüst formalaşdırılmasıdır. Bu baxımdan güclü, müasir, təşəbbüskar, yaradıcı komandanın idarəçilik sisteminə, dövlət idarəçilik sisteminə gətirilməsi də bir obyektiv zərurətə çevrilir. Qlobal maliyyə böhranının indiki mərhələsində Azərbaycan üçün də dünya nizamını dərindən bilən və dövlət idarəçiliyi sistemini kifayət qədər mükəmməl varlığı, onların intellektual səviyyəsi, düşüncə tərzi, dünya görüşü, şəxsi təfəkkürü nəzərə alınmaqla eyni zamanda xüsusi yer verilir, xüsusi önəm verilir onların mənəvi keyfiyyətlərinə. Etimadı doğrultmaq və sədaqətlə xidmət etmək. Dövlətçilik təfəkkürü milli məfkürü uğrunda yürüdülən mücadilənin uğur formulasını əbədiyə çevirir. Məhz bu duyğu işığında dövlət, vətən uğrunda anlayışı slogan olaraq qalmır. Gələcək nəsillərin də ruhuna damla-damla ötürülür. Dövlət məmuru öz şəxsi maraqlarına uyaraq vəzifə borcunu unudursa, burada ictimai münasibətlərə xələl gətirir. Xalqın dövlətə və dövlətçiliyə etimadını azaldır. Odur ki, dövlət və xalq təəssübkeşliyi olmayan dövlət məmuru öz şəxsi maraqlarına uyaraq, öz fəaliyyətində yol verdiyi qüsurlarla ictimai münasibətlər sisteminə ciddi xələl gətirir. İctimai münasibətlər sistemində harmoniyanı, humanizmi, humanizm prinsiplərini pozmaqla xalqın dövlətə və dövlətçiliyə etimadını azaldır. Dövlət idarəçiliyində son təyinatlar bir daha göstərir ki, burada keyfiyyətcə münasibətlər yenidən qurulur və dövlət məmurunun ölkədə ictimai münasibətlərin sağlam müstəvidə formalaşdırılması və xalqın dövlətə və dövlətçiliyə etimadının artırılmasına xidmət edir. Prezidentin qarşıya qoyduğu möhtəşəm vəzifələrin səmərəli reallaşdırılmasına xidmət edir. İqtidar xalq birliyi dövlətçiliyin təməlidir. Ümumilli mənafilərin qabardılması mənəvi varlığın rəhnidir. Dövlət məmurunun əsas vəzifəsi yalnız sosial-iqtisadi inkişafa təmin olunmasına xidmət etməklə deyil, o eyni zamanda respublikada ictimai iqlimin, ictimai münasibətlərin sağlam müstəvidə formalaşmasını təmin etməlidir. Çünki bugün Azərbaycanda İqtidar xalq birliyi bütün dünya üçün nümunə ola bilər. Bugün Azərbaycanda ictimai münasibətlərdəki sağlamlıq prezident seçkilərində özünü biruzə verdi. Odur ki, mən hesab eləyirəm, son təyinatlar yalnız Azərbaycanda sosial-iqtisadi inkişafının tənzimləməklə, dünya təsərrüfat sisteminə, səmərəli inteqrasiya ilə kifayətlənmir. Eyni zamanda
ictimai münasibətlərin, ictimai iqlimin sağlam müstəvidə formalaşmasını təmin edir. Ağillərdən biri söyləyib, başqalarına hökmədən qüvvətli, özünə hökm etməyi bacaransa qüdrətlidir. Zəkasını, elm və təcrübəsini xalqın mənafeyi naminə sərf etmək elə qüdrət və mərhəmət göstəricidir. Azərbaycan Respublikasının birinci vitsi prezidenti, Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təmpərvərlik, sədaqət prinsiplərinin önə çəkilməsi böyük kütlə tərəfindən rəğbətlə qarşılanmaqla yanaşı, eyni zamanda digər dövlət idarəçiliyinin məmurlarına da bir nümunədir. Elmi texniki tərəqqinin məhsulu olan müasir informasiya kommunikasiya texnologiyaları heç şübhəsiz müsbət cəhətlərlə yanaşı, bəzən də insanlar arasında mənəvi-psixoloji səddi dərinləşdirir. İdealları ifrat maddiləşmə qarşısında aciz buraxır. Bu təsirləri zərərsizləşdirmək, belə dolanbazlarda humanizm işığı ilə yolları aydınlatmaq missiyası isə yüksək mənəviyyatlı, ali düşüncəli insanların üzərinə düşür. Mehriban xanımın öz fəaliyyəti ilə Heydər Əliyev ideallarının səmərəli reallaşdırılması və prezidentin qarşıya qoyduğu möhtəşəm vəzifələrin həyata keçirilməsinin təminatında üzərinə götürdüyü yeni məsuliyyətli missiya ölkə başçısının və xalqın etimadını doğrultmaqla ona böyük nüfuz qazandırmışdır. Azərbaycanın birinci vitse-prezidentinin səlahiyyətlərini icrasına başladığı ilk gündən Mehriban xanım Əliyeva bu sahədə xalqı narahat edən məsələləri önə qabartmaqla onların həllinə nail olmağa çalışmışdır. Mehriban xanımla 2005-ci ildən mən bir neçə il mütəmadə bir yerdə çalışmışıq. Mən uşaq evlərinin rəhbəri olmuşam. Xəzər rayonunda 3 saylı internat evinin rəhbəri olarkən Mehriban xanım orada uşaqları görməyə gəlmişdi. 3 gün keçməmiş Mehriban xanım həmin internat evini əsaslı təmir etdirib və uşaqlara gözəl, müasir internat evi təmir etdirdi. Sonra Mehriban xanım bu internat evinin açılışında gəlib uşaqlarla görüşdü və uşaqlara dedi, uşaqlar sizin xoşunuz gəlir, uşaqlar dedi, bəli Mehriban ana, biz belə gözəl istəyirdik. Humanizm, insanpərvərlik Mehriban Əliyevanın ictimai-siyasi dövlətçilik fəaliyyətində önəmli yer tutur. Ehtiyacı olana, fiziki qüsur üzündən özünü tənha sayan, valideyn himayəsindən məhrum olmuş körpəyə sığal çəkmək, onun könül evini qayğı ilə işıqlandırmaq ən böyük fəzilətdir. 2012-ci ildə mən Abşeron rayonunda 7 saylı internat evində keçirdilər ora, orada direktor işlədim. Burada da yenə müraciət etdim Heydər Əliyev fonduna. Mehriban xanım bu internat evində fiziki qüsuru olan uşaqlar internat evində təmir olundu və uşaqlar orada gözəl yaşadılar. Mehriban Əliyeva istər Heydər Əliyev fondunun prezidenti istərsə də Azərbaycan Respublikasının birinci vitse-prezident kimi cəmiyyətin bütün sosial kateqoriyalarını düşünüb, dar gündə onların yanında olub. Mehriban xanım dar günün dostudur. Bir neçə illər keçəndən sonra məni çağırıb rəhbərlik təyin etdilər Sabunçu rayon Bilgək qəsəbəsində yaşlı nəslin nümayəndələri olan Qocalar evi adlanan bir müəssisəyə rəhbər göndərdilər. Burada da yenə Heydər Əliyev fond tərəfindən bizim bu müəssisə, bax bu gördüyünüz bu gözəl, bu möhtəşəm bu binanı tikilib ərşiyə gəlməsində Mehriban xanımın və cənab prezidentin böyük rolu var. Görürsünüz nə qədər gözəl şərait burada düzəlibdir. Burada 220 nəfər yaşlı nəslin nümayəndələri yaşayır. Demək olar ki, Mehriban xanımın hər dəqiqə burada diqqət və qayğısı var. Mehriban Əliyevanın təşəbbüsü, gərgin çalışmaları sayəsində Kitab-ı Dədə Qorqud dastanının 1300 illiyi beynəlxalq miqyasda qeyd olunub. Milli adət-ənələrimizin, mədəni tarixi irsimizin və çalğı adətlərimizin bir çoxu UNESCO-nun dünya irs və qeyri-maddi irs siyahısına salınıb.
Mehriban xanımın təşəbbüsü ilə Heydərli Fondu xarici ölkələrdəki unikal mədəniyyət abidələrinin bərpası prosesində də yaxından iştirak edib. Dünya mədəni iş siyasətinə daxil edilmiş Versal Sarayı, Parisdə 14-cü əsrə aid Notre Dame, Strasburg Kafedral kilisələri, 2-ci Dünya müharibəsində zərər çəkmiş Berlin Sarayı, Vatikan arxivlərində saxlanılan Azərbaycan orta əsr əlyazmaları məhz Mehriban Əliyevanın dəstəyi ilə bərpa olmuşdur. Birinci xanımın dövlət idarəçiliyində bir yeni nəfəs gətirəcəyini və bu sahədə mövcud olan problemlərin səmərəli reallaşdırılmasını təmin edəcəyini çox böyük əminliklə söyləmək olar. Azərbaycan xalqının milli təfəkküründə xeyriyyəçilik, nəciblik həmişə tarixən mühüm yer tutmuşdur. Mehriban xanımın Əliyevanın fəaliyyətində də təmənnasızlıq, nəciblik və xeyriyyəçilik onu xalqa sevdirməklə yanaşı, eyni zamanda sahədə mövcud olan problemlərin səmərəli reallaşmasını təmin edir. Muğam sənəti tarixin dolanbaclarından, sərt aşırımlarından keçərək, ruhumuza ötürülmüş qiymətli xəzinədir. Azərbaycan muğamı məhz Mehriban Əliyevanın qayğısı sayəsində özünün intibah dövrünü yaşayır. Dünyada ilk dəfə Bakıda beynəlxalq muğam mərkəzi tikilib istifadəyə verildi. Muğam müsabiqələri və festivallar zəngin sənət incisinin müasir prizmada təbliğatına rəvac verdi. Təsadüfi deyil ki, 26 avqust beynəlxalq Azərbaycan muğamı və İpək yolu üzərində yerləşən ölkələrin musiqi günü kimi qeyd olunur. Birinci vitse-prezident Mehriban Əliyeva söyləyir, biz azərbaycanlılar hamımız haqlı olaraq öz muğamlarımızla fəxr edirik. Qərblə şərq arasında böyük İpək yolu üstündə yerləşən Azərbaycan, sivilizasiyaların qovuşduğu bir məkanda əsrlər boyu öz mədəniyyətini formalaşdırmışdır. Torpağa, kökə bağlılıq, vətənpərvərlik, milli ləyaqət hissi, qonaqpərvərlik, xeyirxahlıq, mərhəmət, emosional zənginlik, bütün bu hisslər muğam fəlsəfəsinin əsasındadır. Odur ki, desəm, muğam gözəlliyin və məhəbbətin rəmzidir, səhv etmərəm. Mehriban xanım Azərbaycan qadınlarına böyük bir örnəkdir. Mehriban xanım çox güclü qadındır. Mehriban xanım təhsildə, səhiyyədə, bütün sahələrdə böyük bir qüvvədir. Mehriban xanım əqli və fiziki cəhətdən qüsurlu olan uşaqların müalicəsində, gəzintisində böyük rolu var. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın ictimai-siyasi fəaliyyətində maarifçilik missiyası xüsusi yer tutur. Onun rəhbərliyi etdiyi Heydərli Fondunun fəaliyyəti bu baxımdan elmə və təhsilə qayğı nümunələri ilə səciyyələnir. Yeniləşən Azərbaycanın yeni məktəb proqramı müstəsna əhəmiyyət kəsb edir. Təhsil, Milli İnkişaf Strategiyasının tərkib hissəsi, işıqlı sabahımızın qarantıdır. Bakı, Bakı ətrafı kəndlərdə, habelə regionlarda inşa olunan müasir tipli məktəblər millərlə yeniyetmənin yoluna işıq salır. Bugün Azərbaycanda bazar iqtisadiyyatı prinsipləri çərçivəsindəyik. İqtisadiyyatın yenidən qurulması əhalinin az təminatlı təbəqəsinin müəyyən bir hissəsini bu proseslərdə fəal iştirak eləməkdən kənarda qoyur. Odur ki, Mehriban xanımın bugün bilavasitə qarşıya qoyduğu məsələlər ondan ibarətdir ki, əlillər və cəmiyyətin bugünkü inkişafında fəal iştirak eləmək imkanı olmayan insanlar da bilavasitə iqtisadi fəaliyyətə cəlb olunsunlar. Bu məqsədlə müxtəlif təsisatlar yaradılır və onların işlə təmin olunmasına, hətta ev şəraitində onları işlə təmin olunmasına xidmət eləyir. Humanizm, insanlıq fəlsəfəsi Mehriban Əliyevanın fəaliyyət devizidir. Yüzlərlə insana onun ürəyinin hənirinə işıq düşür. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın son illərdə bilavasitə şəxsi təşəbbüsü ilə 4 dəfə amnistiya aktının qəbul olunması yüksək insani dəyərlərin və mərhəmət hissinin cəmiyyətə aşınmasına yönəlmişdir. Və eyni zamanda Azərbaycanda humanist dəyərlərin ictimai şuurda möhkəmləndirilməsinə xidmət edir. Bu yaxınlarda Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xan bizim qonağımız oldu və qocalar ona müraciət etdilər ki, bizim nəqliyyatımız yoxdur. Bir neçə gün keçdi, o bizə yeni, təzə bir
nəqliyyat göndərdi. İndi bizim bu yaşlı nəslin nümayəndələri o nəqliyyatla bütün gəzintiyə gedirlər, hər yerə gedirlər. İlk gəzintimiz Leyla xanımın qonaq dəvət etməsi oldu. Mehriban Əliyevanın gerçəkləşdirdiyi layihələr ölkə hüdudlarla məhdudlaşmır, həm də ümumbəşəri mahiyyəti ilə xüsusi əhəmiyyət kəsb edir. Xüsusən də şərqlə qərb arasında mədəniyyətlər arası dialoqa nail olmaq, fərqli sivilizasiyaları bəşəri ideallar naminə bir araya gətirmək, dini tolerantlığı, multikulturalizmi gücləndirmək, gender bərabərliyini təmin etmək istiqamətindəki əzmkar fəaliyyəti dünyada rəğbətlə qarşılanır. Son illər UNESCO, ISESCO, UNICEF və digər beynəlxalq qurumlarla birlikdə keçirilən tədbirlər Azərbaycanın qlobal sferada sülh, tərəqqi və iqtisadi əməkdaşlıq mərkəzi kimi tanındığını göstərir. Hər zaman Mehriban xanımın bizim həssas təbəqədən olan insanların üzərində böyük rolu var. Azərbaycanı bütün dünyaya tanıdır Mehriban xanım və dünyanı Azərbaycana gətirir. Bir neçə bu layihələr keçirilir. Azərbaycan demək bütün ölkələr içərisində bütün işi ilə seçilir. Mən arzu edirəm ki, həmişə Azərbaycanımızda stabillik olsun, həmişə sülh olsun, yerdə qalan torpaqlarımız alınsın. Mən arzu edirəm ki, buradakı o yaşlı nəslin nümayəndələrini də götürüb gedək Qarabağda biz görüşək. Mehriban Əliyeva 2004-cü ildə UNESCO-nun, 2006-cı ildə ISESCO-nun xoşməramlı səfiri adına, 2007-ci ildə Qızıl Ürək və Dünya Səhiyyə Təşkilatının İhsan Doğramacı adına Ailə Sağlamlığı Fondunun mükafatlarına, Əsrlərin Xeyriyyəçiləri Beynəlxalq Fondunun Yaqut Xaç Ordeninə, 2009-cu ildə 20-ci əsrin Böyük Qadını Laureatına, 2010-cu ildə isə Fransanın Fəxri Legion Ordeninə, UNESCO-nun Qızıl Mozart Medalına, 2011-ci ildə Krans Montana Fondunun Qızıl Medalına və digər nüfuzlu mükafatlara layiq görülüb. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin imzaladığı müvafiq sərəncamlarla Azərbaycanın birinci xanımının 2009-cu ildə Heydər Əliyev mükafatına, 2015-ci ildə Heydər Əliyev Ordeninə layiq görülməsi də onun dövlət və xalq naminə fəaliyyətinin yüksək dəyərləndirdiyini göstərir. Mehriban xanım Əliyevanın həyata keçirdiyi layihələr, tədbirlər insanlara səmimi yaxşılıq kimi yüksək bir amalın cəmiyyətdə təlqin olunmasına və reallaşdırılmasına yönəlmişdir. Şübhə yoxdur ki, Mehriban xanım Əliyevanın yeni statusunda da Nəcib fəaliyyətini inamla davam etdirəcək. Ulu öndər Heydər Əliyevin ideyalarına və Azərbaycan Prezidenti İlham Əliyevin müdrik qərarlarına söyşənərək Azərbaycanda intibah prosesinin səmərəli reallaşmasına xidmət göstərəcəkdir. Mehriban xanım Əliyevanın fəaliyyəti özündə sosial-fəlsəfi düşüncəni, mənəvi-əxlaqi dəyərləri, milli məfkurəni, hadisələrə qlobal baxışı, mükəmməl siyasi diplomatik çevikliyi, tarixi mədəni isə sayğını və əlbəttə milli təəssüfkeşliyi etibə edir. Və bütün bunlar Mehriban xanımın uğur formulasıdır.